Xırman, müəllim, bugün ekologiya bütün bəşərin düşündürən ən ciddi problemli məsələlərdən biridir. Azərbaycanda, müstəqil Azərbaycanda bu sahə dərinə öyrənə bilib. Sizin deyirəm ki, Esteri dağlarından sonra son müstəqillik Azərbaycan dövlətində o dövrdə vəzifədə oturan məmurlar bütün laboratoriyaları, zavodları hamısını dağıtdılar. Elmi ocaqları hamısını para-para dağıtdılar, elədilər. Ona görə də mən deyirəm ki, son dövrə qədər hinnibsatlı elmi cəhətdən hər hansı bir problemi qaldırıb, elmi cəhətdən əsaslandırmaq üçün bizdə o yoxdur. Çünki baza yox, acizə müəllimlər ali ocaqlarda dərs deməklə onlara mən praktik olaraq, burada göstərmirəmsə, necə baş verirsə, hadisələr necə baş verirsə, onları necə təhlil eləmək olarsa, bu xeyri yoxdur. Külək kimi, bir qulağa girib, obusu qulaqdan çıxacaq. Bu, reallıqdır. Bildirirlər ki, tullantılar ətraf mühiti çirkləndirir. Tullantılardan Azərbaycan alternativ enerji olaraq yararlana bilirmi? Birinci söz mən durumdan gedir ki, əgər biz bu və digər Birləşmiş Millətlər Təşkilatını Qərbi Avropanın qaldırıb problemlərlə əlaqədar olaraq ki, biz alternativ enerji keçək karbohidrogenlərdən az istifadə edirik, çünki ətrafımızı çirkləndirirlər. Mən deyərim ki, bu çox səhv addımdır. Çünki onu ilə karbohidrogen dövlətlərini onlar təliyə salırlar. Azərbaycan da təliyə düşüb, Rusiya da təliyə düşüb, kimin karbohidrogeni varsa onlar hamısı təliyə düşüblər. Onlar alternativ enerjini, günəş panellərini, külə enerjisini zədə hamısını sıramaqla güya ki, bunlar Respublikanı, dövləti enerjidən xilas edici tamamilə yanlış fikirdir. Əgər bunu karbohidrogen atmosferə, təbiət onu yaradıbsa, deməli, sən atmosferə nə qədər karbohidrogen atırsansa, təbiət təzədən onu yığışdırıb, lazım olan yerdə məskunlaşdırır. Min ildən sonra, milyon ildən sonra başqa dövlət kim yaşayacaqsa, onlar ondan istifadə edəcəklər. Ona görə ki, bu tamamilə yanlış bir fikirdir. Mən deyərim ki, Azərbaycan təliyə düşüb, bir ətəkdə həmişə orada pul verir. Bu bir ikinci ki, qlobal iqlim dəyişmələrinə əlaqədar olaraq həm Kyoto protokolunda iştirak edib, bu yanlış fikirdir. Bəzi alimlərimiz onları dəstəkləyirlər, o alimlərdir ki, yansılar ki, pula mənnilərini satıblar. Ki, nə var, nə var, xarici dövlət onlara pul verir, onlar layihə keçirirlər. Mən misal üçün bu yaxınlarda Gürcüstanda idim, keçən ay idi, Gürcüstanda idim, bir nəfər bizim nümayəndəmiz, da adını çəkmirəm, getdi orada qayıtdı ki, belə bir proseslərdə bu və digər qurumların verdiyi tapşırıqlara görə Mingəçevir sonbarı bağlanmalıdır. Yəni belə çıxır ki, bu kimisə sifarişini yetirib, sonra axırda qaldırdı ki, bu NATO-nun sifarişidir. Əgər mən su Mingəçevir anbarını bağlayıramsa, deməli mən suvarma ərazilərimizi, kənd təsərrüfatını tamamilə məhv edirəm. Bu kimi nə oyunda oynayır? Əgər Azərbaycan vətəndaşıdır, Azərbaycan hüquqlarını qorusun. Ki birdən qəza baş verəcək. Qəza baş verəcək, verəcək də. Bu dünyada nə qəza baş vermir? Ancaq inanmıram ki, o burada Mingəçevir su anbarında qəza baş versin. Çünki orada fövqəladə hallar var. Ekologiya nazirliyi, Milli Hərəkət su təsərrüfatları var. Onlar lazım olan səviyyədə işləri qurur. Tofiq ki, tuturlar da həmin şey deyir. Ekologiya və Təbii Sərvətlər Nazirliyi işğal olunmuş Azərbaycan ərazilərində ətraf mühitə və təbii sərvətlərə dağıcı təsiri müəyyənləşdirən operativ mərkəz yaradıbdır. İşğal olunmuş ərazidə nazirliyin mütəxəssisi monitorinq və araşdırma aparmaq imkanı var mı? Xeyr. Mən deyirəm ki, işğal olunmuş ərazilərdə birincisi oranın yaxınında yaşayan kənd cəmaatı o əraziyə soxula bilmir, o da ki, gülləni alnından vururlar. İkincisi də ki, monitoring qurumu yaradıbsa, gələcəkdə havaq torpaqlar qayıtdısa, söz verirlər, 20 ildir mən eşidirəm o sözlər, söz verirlər ki, torpaqlar qayıdacaq, əlin torpaqlar qayıdılmayıb. Çünki mən hələ Sovetin dövründə, 43-cü ildə anadan olmuşamsa, Bakı şəhərində yaşamışamsa, o dövrdən danışanır ki, Zəngəzuru qaytaracaqlar. İlk növbədə 32-ci ildə Zəngəzur əldən çıxmışdı. Zəngəzuru qaytarmanda belə də bunu da qaytaracaq, narahat olmuyor. Hava qayıdacaq, Allah kərimdir. Azərbaycan hökumətinin Qlobal Ekoloji Fonda külli miqdarda vəsait köçürür. Buna gərək var mı? Yox, bilirsiniz necədir? Əgər Azərbaycan dövləti bu vərgər dövlətlərlə Rio-da, Rio 20-də bu və digər Kyoto protokolunda iştirak edibsə, qol çəkibsə, o pul keçirtməlidir. O pul əsasən gedir kimlərə?
Onun bir hissəsi yenidən Azərbaycana qayıdır. Çünki Azərbaycan bu və digər sahələrdə layihələr həyata keçirirlər. Onlar o layihələri örtbasır edirlər. Lakin o qurumlar var. UNDP, USAID, bu və digər qurumların yaradılması həmin o pulların hesabına yaradılır. Amerikada, qərb dövlətlərdə öz iş tapmayan adamlar üçün iş yaradıblar. Və salam. Onlar gəlib burada ağalıq edirlər, bir hissəsini verirlər, nəzarət edirlər. Qutarı getirsən, pulları xərcləyirsən. Ehtiyac yoxdur orada pul keçirtməyə. Əgər Azərbaycan doğrudan da qarba hidrogeni satıb xammal bazarına çevrilməməlidir. Əldə olunan pullarını kənd təsarrufatı keçən ildən mən deyərim ki, inş ildən cənab prezidentin zəminə kənd təsarrufatı həddən artıq çoxlu bəs sərmayə ayrıldı ki, onu inkişaf edətirsinə ki, tək ki, Azərbaycan xammal bazarına çevrilməsin. Həm də özləri də bir şey istehsal edib dünya bazarına çıxarta bilsinlər. Bu əsas məqsəd budur. Bu bir ikincisidir ki, karbohidrogenlərdən pul aldınsa, zavodumuzu hamısını bağlamış, eləmişik ki, mən atmosferə karbon qazı atıram. Atmosferə görə karbon qazı ilə çirkləndirilir, tamamilə yanlış fikirdir. Atmosferdə karbon qazı olmasa, yer kürəsi pusatdan mənfi 18 dərəcə şaxta oynayıb buzla bağlanırlar. Oyun açıblar, oyunda da qazanıblar. Komersantlar da bu oyunu açıblar. Komersantlar ki, qumarbazdır da, o oynayır. Dövlətlər var, başları var, işləsinlər, oynamır, girişməsinə bu oyuna. Biz girişmişik, oyunu oynayırıq. Gəlib külək panellərini qururuq 150 metr hündürlüyündə, onların pərgərləri 75 metr uzunluğunda olur. Onun səsküyü, onun magnet dalğaları, uçan quşların istiqamətini mənfi təsir göstərir. Onun səsküyü, magnet dalğaları, bu bir ikinci günəş panelləri. Günəş panellərlə mən bir dənə bu 5 mərtəbədəki evdə yaşadığım 2 otaqlı mənzili günəş paneli ilə işıqlandırmaşı, mən bu da bu 5 dayandığımız 5 mərtəbənin qabağında bunun tən yarısının torpağını zəbt eləməliyəm. Panellərimi qurmalıyam. Mən o qədər bir enerji vermir axı. Mən 10 kilovat lazımdır. 10 kilovatda burada mən yığa bilirəm onu. Bu da var axı. Bunlar ona görə də onlar qoşulurlar ki, bunu qururlar ki, bəs görürsünüz, biz də sizin dediyinizi həyata keçiririk. Ancaq mənə lazımdır mı? Lazım deyil. Yaxşı olar ki, tullantıları lazım olan səviyyədə, səmərəli istifadə eləsinlər. Tullantılardan, həm kənd təsərrüfat tullantılardan, həm məişət tullantılardan nə qədər istəyirsiniz, enerji ala bilərəm, həm qazla təmin edə bilərəm, həm də ki, işıqla təmin edərəm respublikanı. Peyman bəyim, son zamanlar müzakirə olan məsələlərdən biri də genetik tərkibi dəyişmiş məhsullarla bağlıdır. Bu məhsulların araşdırılması üçün Azərbaycanın avadanlıq və ya mikrobiologiya laboratoriyası var mı? Xeyr. O ki qaldı geni dəyişilmiş məhsulları, mikrobiologiya laboratoriyamız var. Ancaq ona lazım kimyavi, mikrobioloji avadanlıqların reagentlərinin alınmasına dövlətdə sərmayə yoxdur. O təşkilatlarda da sərmayə yoxdur, onu alıb gətirsinlər. Onlar da ot qiymətinə başa gəlir. Bu bir ikincidir ki, bunu oynayan mən gəndə bundan qabaq dedim də, komersantlardırlar. Hakimiyyətin bəzi əksəriyyət 90% komersantdır, qardaş. Onlar bu oyunları oynayırlar. Onun üçün fərqi nədir, millət nə yiyir, özləri nə yiyirlər. Onlar ki, özlərini də fikirləşmirlər. Nəyə ki, millət fikirləşirlər? Əgər mən doğrudan da deyirlər, indiyə qədər cəmat ölməyib ki, ölməyib, əlbəttə ölməyib. Götürürsən Amerikanın, 99% hamısı üzr istəyirəm, pinə bağlanılır. 150-200 kilometr ağırlığındadırlar. Onu burada aldığın döşəyədə dözmək lazımdır, orada yatsın eləsin, o qırla, iki dəqiqədən bir qırılacaq eləyəcək. Geri dəyişilmiş məhsul yeməkdənsə mənə elə gəlir ki, ehtiyac yoxdur. Onlar çox danışırlar ki, Michurin-dir, Vavilov-dir bu işləri keçmiş SSR-in alimləri bunları elədilər. Onlar tamamilə başqa şey qurdalayırdılar, başqa şey axtarırdılar. Geri dəyişilmiş toxumları onu toxunmurdular. Mən geri dəyişilmiş ola bilər ki, almanı, digər cır almanın toxumu ilə calıya, yeni sort alma alam, toxumsuz alma alam, o kilomuz var. Onu alam eləyəm. O başqa məsələ və yaxud da hər hansı bir səhrada hansı canlı aləm yaşayır? Əqrəbdir, Gürcü İrlandır, kərtənkələdir. Onların genini götürüb meyvəyə soxurdu ki, onlar orada o istidətdə tap gətiriblərsə, burada od bitəcək. Onu mən yə bilərəm. Mən sabahsı günü gəndə bir-birimizi əqrəb kimi, ilan kimi sancaq-sancaq gedəcək. Ehtiyac yoxdur elə şeylərə. Ancaq mənə deyərim ki, sonra baxmayaraq ki, müstəqillərdə eləmişəm, bazarlarımız doludur yeni dəyişmə məhsullarına. Bu var.